İndi salam hörmətlə. İndi biz Azərbaycan səfirliyinin qabağındayıq Fransada Paris şəhərində. Sizə nə göstərəcəm? Bax Azərbaycan bayrağı. Birinci qapını açdı bizə Rusça danışan bir vətəndaş. Halbuki dedi, biz Azərbaycan o Azərbaycanca danışmır ola bilsin, ermənidir, işə götürüblər. Bir Azərbaycan dili bilən tapmadılar. Görün neçə dənə Azərbaycanın pulunu dağıtmaq üçün bunu burada saxlayırlar Parisin ortasında. Kirası nə qədərdir bilmir. Neçə maşın var? Fikir verin, diplomat maşını. 3 3 bak 1 2 3 4 5 6 bu maşınların hamısı Azərbaycan xalqının pullarıdır. Bu səfirliyə Parisdə bu qədər erməni pərəst deyirik ki biz fransızlar. Bu qədər niyə xaç deməlidirlər? Bu qədər pulu niyə xaç? O da orada da biri var hələ. Baxın. Orada da biri var. Gördünüz? Bu maşınların hərəsinin nə qədər qiyməti var? Benzini var, şoförü var, bu nə bilim işçisi var. Azərbaycan bayrağını asıblar, amma pullarımızı bax buna dağıdırlar. Diaspora nə iş görüblər? Kocalını tanıdıblar, Qarabağı geri alıblar bu 25 ildə. Məqsəd pullarımızı dağıtmaq, büdcəni dağıtmaq. Bundan öncə sizə Azərbaycan səfirliyinə aid bir bina göstərdik. Azərbaycan səfirliyi Eiffel qülləsindən 3 kilometr aralıdadır. Bu isə Azərbaycan səfirliyinə aid Azərbaycan mədəniyyət evidir. Mədəniyyət evi. Fikir verin. Bu binanın burada durması üçün, əgər Azərbaycan Eiffel qülləsi də buradadır, görürsünüz. Bax, Eiffel qülləsi. Bunun üstündə terasda, penthouse-da İlham Əliyev ilə Mehriban Əliyev oturub kofe içirlər və Azərbaycanın ən yüksək səviyyəli məmurları. Bu bizim mədəniyyətimizi təmsil edir, bayrağımıza canımız qurban, bu başqa məsələ. Parisin mərkəzində bu evin kiralanması ya alınması milyonlardır. Və Azərbaycanın bugün həkiminin, müəlliminin, şəhid ailəsinin, qazisinin pulu hara gedir? Bax, bura gedir. Bunu burada saxlamaq üçün bizim Azərbaycanın milyonlarını xərcləyirlər. Amma Azərbaycanı burada təmsil edən yüz minlərlə, 50 minlərlə, 10 minlərlə azərbaycanlılar mühacirətə gəliblər bura. Həmin bu Azərbaycanı təmsil edən Mehriban Əliyeva və İlham Əliyevanın əlindən qaçıb gəliblər. Budurmu bizim mədəniyyətimizi təmsil edən bayrağımız burada öz yerində? Amma Azərbaycandan qaçıb gələn mühacirlərə bəs nə desinlər bu mədəniyyətimizi təmsil edənlər? Bunlardan soruşanda buna cavab verəcəklərmi? Məndən bu qədər. Düz Eiffel qülləsinin yanında Azərbaycanı təmsil edən milyonlar qiyməti olan bina ya kirası da bunun ən azından ayı 50 min 60 min evrodur ən azından. Qarşısında da həmişə ən bahalı maşınlar durur. O biri tərəfdə də gördünüz. Sağ olun.